Bakı-Qazax magistralının 349-cu kilometrliyində Göranboy rayon ərazisində ağır yol qəzası baş verib. Gəncə istiqamətində hərəkətdə olan VAZ-2107 markalı avtomobil qarşıda gedən Qazel markalı nəqliyyat vasitəsinə çırpılıb. Zərbənin təsirindən VAZ-2107 yoldan çıxaraq dərəyə aşıb. Bu zaman avtomobildə olan gəncə sakini 23 yaşlı Ayşən Zahidi dünyasını dəyişib. Sürücü və digər sərnişinlər isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralanan gəncə sakini 20 yaşlı Ülviyə Əliyeva, 22 yaşlı Arzu Musayev və 31 yaşlı Ələsgər Məmmədov dərhal Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına aparılıb. Faktla bağlı araşdırma aparılır. Jalə Bayramlı, İlham Məmmədzadə, Səs TV, Gəncə.